Artık demeli dördüncü gününe kadar koyup buradaki aksiyamız ve bu dördüncü gününde etiraz aksiyamız yeni merhaleye geçir. Artık siyasi talepler ileri sürülmeye başlandı. Siyasi taleplerimiz ondan ibarettir ki, arkada gördüğünüz Laçın dəhlizi Azerbaycan devletinin nəzarəti altına keçməlidir. Ve konkret olarak burada Azerbaycan Dövlət Kömürlük Komitəsinin təsisatları yaradılmalıdır. Buradan keçen bütün yüklər haqqında Azerbaycan Dövləti lazımı qanunlu yoxlanışlarını həyata keçirməlidir. Bundan başqa Xan kəndində olan Arturyan və Vardanyan cütlüyü rədd olmalıdır. Məhz bu şəxslər tərəfindən Xan kəndindəki ermənilər təhrik olunmaqdadır və bunlar sür məramları nəzarəti altında olan ərazilərdən erməni terör dəstələrinin, silahlı qruplaşmalarının aktivləşməsinə cəhd